Qarabağın tacı olan Şuşanın köçərli məhəlləsində 1863-cü ildə dünyaya göz açan Firudun bəy özünü dərk etməyə başladığı vaxtdan elə bu məhəllənin adını da özünə soyadı götürmüşdür. O ibtidai təhsilini Şuşadakı Rus Tatar məktəbində alır. 1879-cu ildə isə Qori müəllimlər seminariyasına daxil olur. Seminariya onun taleyində, düşüncəsində dönüş nöqtəsi olur. Seminariyanı bitirdikdən sonra bir müddət İrəvan quberniyasında müsəlman uşaqlarına dərs deyən Firudun bəy 1896-cı ildə yenidən üst tutur Qori seminariyasına. O, Azərbaycan şöbəsində şəriət və Azərbaycan dillərindən dərs deməyə başlayır. Firudun və rus dillərində saysız-hesabsız məqalələri o zamanki Zakafqaziyanın demək olar ki, bütün mətbuat orqanlarında geniş yayılmışdı. Firudun bəy Köçərli həm də yaxşı tərcüməçi idi. Məsələn, bizim üçün çox əhəmiyyətlidir ki, Lermontovun, Kaltsovun, digər görkəmli rus şairlərinin əsərlərini ilk dəfə Azərbaycan dilinə tərcümə olunmuş nümunələri arasında Firudun bəy Köçərlinin də qələminə məxsus əsərlər vardır. Və ən mühüm əlamətlərindən biri də buydu ki, Firudun bəy Köçərli bütün şüurlu ömrü boyu müəllim olmuş, maarifçilik işinə xidmət etmişdir və gözünü açandan bir müəllim diplomunu əlinə alandan sonra İrəvan gimnaziyasında, Qori seminariyasında, Qazax seminariyasında dərs demişdir. Qazax seminariyasının həm də direktoru olmuşdur. Firudun bəy Köçərli o zaman Molla Nəsrəddin jurnalının da çox ciddi surətdə uğrunda mübarizə apardığı ana dilinin taleyi, ana dilinin xalqın inkişafında xidməti kimi problemlərə öz münasibətini bildirirdi. Onun bu məşhur kəlamı indi bütün ədəbiyyat tarixçilərinin əsərlərində, alimlərin məqalələrində öz yerini tapır. Məsələn, o deyirdi ki, hər bir millətin varını, dövlətini əlindən almaq olar. Hər bir milləti müəyyən bir müddətdə hətta ərazisindən də qovub çıxartmaq olar. Lakin onu millət varlığından məhkum etmək olmaz bu yolla. Millətliliyində o qalacaq nə qədər ki, onun dili var. Vay o gündən ki, xalqın dilini onun əlindən aldılar. Bax, onda artıq dili əlindən alınmış milləti Firudun bəy Köçərli təsəvvür eləyə bilmirdi. Deyirdi, əgər millətin dilini əlindən alsalar, o fot olar, yəni puç olar, heç olar. Ömrünün əsas hissəsini el ədəbiyyatını toplamağa sərf edən Firudun bəy, 1903-cü ildə Azərbaycan türklərinin ədəbiyyatı kitabını çap etdirir. Bu kitab gözlənilməyən bir halda Rus imperiyasının hər yerində böyük rəğbət və şövqlə qarşılanır. Uzaq Sibirdən ona yazırdılar. Sizi inandırıram ki, Rusiya müsəlmanları sizin bu əsəriniz çıxmayınca Azərbaycan ədəbiyyatından heç nə bilmirdilər. Akademik Kamal Talıbzadə öz tədqiqatlarında Firudun bəy haqqında belə yazır ki, Firudun bəy Köçərlinin ədəbi bədii fəaliyyətə başlaması ilə Azərbaycan ədəbi tənqidi tarixində xüsusən realizmin estetik əsaslarının işlənməsi sahəsində yeni bir səhifə açılır. Firudun bəy Köçərli, skolastik epigonçu ədəbiyyata qarşı realist ədəbiyyatı, Mirzə Fətəli Axundovun adı ilə bağlı olan realizm məktəbini qoyurdu. O, marifçi realizm metodunun yaradıcılıq prinsiplərini ardıcıl şəkildə müdafiə edirdi. Firudun bəy Köçərli birinci dəfə Azərbaycan ədəbiyyatı tarixinin materiallarını sadəcə olaraq toplamaqla, sadəcə olaraq tərtib etməklə kifayətlənmədi. O, bu materialları araşdırdı, öyrəndi və ən vacibi təhlil etdi. Təhlil etdi, elmilik verən, onun əsərlərinin elmi mahiyyətini qüvvətləndirən və onu ictimai fikir tariximizdə bayaq dediyim mövqeyə yüksəldən ən böyük
əlaməti də məhz elə budur. Yəni, birinci dəfə idi ki, Firidun bəy Köçərli ədəbiyyat tarixi yaradırdı və bu ədəbiyyat tarixində topladığı çox böyük həcmdə materialı elmi tədqiqatın süzgəcindən keçirirdi və təhlil eləyirdi. Salahlı kəndində doğulan Badi Səba xanım Qazax mahalında məşhur olan Vəkilovlar nəslindən idi. 16 yaşındaykən o öz taleyini Firidun bəy ilə bağlayır. Bu savadsız kənd qızına Firidun bəy nəinki yazıb oxumağı öyrədir, həm də işıqlı əməl və arzularını ona əmanət edir. Badi Səba xanım bu şirin və işıqlı duyğuları ömrünün axırına kimi qəlbində və əməllərində yaşadır. Bir də görürdüm, Firidun bəy o zaman istedadını çox bəyəndiyi, yüksək qiymətləndirdiyi şairlərə, yazıçılara məktublarla müraciət edir. Mən deyərdim ki, məktubları ilə onları bombardıman eləyir. Bu məktublardan bir neçəsini o Mirzə Ələkbər Sabirə, Abbas Səhhət, Mehdizadəyə və digər görkəmli şairlərə yazmışdı. Məktubun özü çox təəssüf ki, şəxsən mənim əlimə keçməyib. Hələ elmimizə o məktub məlum deyil, lakin o məktuba verilən cavab məlumdur və o məndə də var, çapda olunub, hamı da onu bilir. Söhbət Abbas Səhhətin Firidun bəy Köçərlidən aldığı məktublardan birinə verdiyi cavabdan gedir. O cavab şeirlə yazılıb. Yazmısan tazə nə şeylər deyə sordun məndən, ruhumun tarına mizrabızən oldun qardaş. Sabir ilə belə məktubu çox aldıq səndən. Hər nə yazdıqsa ona bani sən oldun, qardaş. Bu, çox böyük bir etiraf idi. Sabir kimi böyük şairin məslək dostu Abbas Səhhət etiraf edir ki, Sabirin ictimai ruhlu, gözəl, siqlətli şeirlərinin meydana gəlməsində tənqidçi Firidun bəy Köçərlinin məhz belə böyük tarixi xidmətləri olubdur. Azərbaycan şöbəsində illərlə yığılan pedaqoji təcrübəni arxiv və zəngin kitabxananı Firidun bəy Azərbaycana köçürmək qərarına gəlir. 1918-ci ildə böyük əziyyətlə o, Qori seminariyasının Azərbaycan şöbəsini Qazaxa köçürür və Qazax müəllimlər seminariyasının həm təsisçisi, həm də ilk direktoru olur. Sonralar bu seminariyanı Azərbaycan maarifinin və ədəbiyyatının inkişafına təkan vermiş ziyalılar bitirir. Hər bir dövrün öz tarixi həqiqətləri, icra olunmuş hökmləri olur. Böyük amallar sahibi millətini maarif işığında da keçməkdədir. Dəfələrlə əsərləri çap olunan Firidun bəy Köçərlinin kitabları, onun daxilən zəngin və savadlı görmək istədiyi millət övladlarının bugün stolüstü oxu kitablarıdır. Xalqının qəlbində maarif işığını yandıran Firidun bəy Köçərlinin adını daşıyan bu uşaq kitabxanasında onun adının əməllərinin yaşamasından nişan verən ünvandır. 1912-ci ildə o, uşaqlar üçün yazdığı balalara hədiyyə kitabını çap etdirir. Daha sonra o ömrünün şah əsəri olan Azərbaycan ədəbiyyatının tarixini yazır. Amma həmin əsərlərin çapını görə bilmir. 1920-25-ci illər həmin əsər iki cilddə işıq üzü görür. Abdullah Şaiq xatiratında yazırdı ki, 1914-cü ildə mən, yəni Abdullah Şaiq, Gürcüstanda, Mangilisi yaylağında istirahət edərkən Firidun bəy Köçərli özünün Azərbaycan ədəbiyyatı tarixi əsərinin sonuncu, üçüncü cildindən 20-ci əsr ədəbiyyatımıza həsr olunmuş cildindən bəzi fəsilləri mənə oxumuşdur. Allah Allah, daha bundan da əsaslı bir təsdiq mən nə gözləyirəm, nə də indi məlum səbəblərə görə artıq yəqin ki, daha olmayacaq. Dərin təəssüflər olsun ki, Azərbaycan ədəbiyyat tarixinin çox mühüm bir mərhələsindən 20-ci əsrin ilk 20 ilinin ədəbiyyatından bəhs edən cild əlimizdə yoxdur və kaş mən yalan danışım və güman edirəm ki, olmayacaqdır. Onu məhv eləyənlər elə yandırmayıb, elə məhv eləməyib ki, ondan bir işarə qalmış olsun.
1879-cu ildən 1918-ci ilə kimi Qori seminariyasında 250 nəfər Azərbaycanlı təhsil almışdır. Onlar sonralar Azərbaycanın görkəmli marif xadimləri olmuşlar. Onların arasında Rəşid bəy Əfəndiyev, Səfər Əli bəy Vəlibəyov, Mirzə Hüseyin Əfəndi, Cəlil Məmməd Quluzadə, Üzeyir Hacıbəyov, Zaqafqaziyanın Şeyxul İslamı Əbdülsəlim Axunzadə və Firudin bəy Köçərli kimi millətsevər ziyalılar var idi. Firudin bəy Köçərli Təlimat-ı Sokrat əsərində tələbələri ilə vidalaşan Sokratın dilindən belə yazır: Əlbəttə, mənim gördüklərim böyük işdir. Hər gah mən düzü və yaxşını bilib anladımsa, indi mənə lazım budur ki, onları qeyrilərə dəxi tanıdıb öyrədim ki, onlar da yaxşı və xoşbəxt olsunlar.